Necə olur? Niçkəndində elə qəşəng eliyevlər. Onu saxlayırlar da. Ora hamı da gedirlər. Azərbaycanlı da ora gedir, rus da gedir, udin də gedir və bura uzaq getməyə də hamı bəlkə çox heç irgənirlər o qoyuların dərdinə ora girməyə, dəc qıraxdan baxıb çıxıb gedirlər. Oğuzda qədim alban məbədləri tarixə qovuşmaq üzrədir. Rayonun mərkəzində yerləşən 6-cı əsərə aid alban məbədi yaxın vaxtlara qədər Oğuzda yaşayan udinlərin ibadət yeri idi. Ancaq son illər baxımsızlıqdan həmin abidə uçmaq təhlükəsi yaşayır. Məbədin divarları aşınıb, dam örtüyü bərbad vəziyyətdədir. Hazırda buradakı vəziyyət çox az nazaqlıdır. Abidənin üzərində dövlət tərəfindən qorunur sözləri yazılsa da, əslində məbədin mühafizəsi heç də ürəyə çaqan deyil. Əslində son 25 ildə abidədə iki dəfə restorasiya işləri aparılıb. 1-ci dəfə restorasiya işləri aparılanda sadəcə dam örtüyü yenilənib, 2-ci dəfə isə məbədin içəri hissəsində təmir ediblər. Ancaq kaş etməyiblər. Çünki qədim tikilinin içərisində uçan divarlara su vak vurulub və nəticədə məbədin tarixi görkəmindən əsər əlamət qalmayıb. 1994-cü ildə yenidə abidə üzərində müxtəlif təmir işləri görülmüşdür təmir işlərində müxtəlif nöqsanlı cəhətlər olmuşdu. Sonralar isə binada içərisinin təmiri nəzərdə tutulmuşdu, amma bu günə qədər bu təmir işləri düzlü saxlanılmışdı. Rayonda yerləşən digər alban məbədi Qala Pir adlanır. Bu məbəd də təxminən 3 əsirl bundan əvvəl yerli udillər tərəfindən inşa edilib. Bu gün məbəd ancaq uzaqdan ibadət yerini xatırladır. Məbədin çəriz hissəsi isə heyvan tövləsindən fərqlənmir. Ətrafda yaşayanlar burada öz heyvanlarına baxırlar. Baxımsızlıqdan məbədin divarlarının bəziləri uçub, bəzilərində isə böyük çatlar yaranıb. Məbəddə mihrab yeri uçub və ilkin formasını itirib. Yerli sakinlər bildirir ki, 1992-ci ildə məsbub alban kilsəsini Mədəniyyət və Azərbaycanın Xristian Udin icmasının dəyərli obyekti kimi bərpa etməyə başlayıblar. Amma sonra təmir dayandırılıb və məbədin binası indi daha sürətlə dağılır. Nəinki bərpa edilən dövrə qədər. Bir sürü qoyun varardı. İçəri salırlar, bağlayırlar, məgeləyirlər. Qoyunları hora güzdürlər. Orda ağaclar vardı. Hamsını doğradılar, hamsını ələşən-küləşən ələşən, elədilər. Xahiş edirəm, düzdür, oranı düzəltcilər. Biz də onu saxlıyaq yaxşı. Gedək gələk, nə var, biz hamsını eləyərik. Kilsə təchə dini ayinlərin icra yeri yox, həm də uzun illər məbəd bayramlarının, başqa kütləvi mərasim və tədbirlərin keçirilmə yeri olub. Bir zamanlar məbədlərin ətrafında bayram yarmarkaları təşkil olunardı və bütün ətrafın xristiyan və müsəlman əhalisi bir yerə yığılardı. Bu gün isə abidənin bu halda olması ilə ən çox yerli sakinləri narahat edir. Biz yerif, orada şamşı yandırır, orada stollar var idi, oturan yerlər, qab-qacaq var idi. Yəni orada otururduq. İndi vəziyyətə görə də orada şam yandırır və evdə otururuq. Bizim xahişimdir oldu bəlkə Hüşmət sərfətinin bərpailəsinlər öz əsasımızdan şeydən burda oturuq. Gədiriq şam yandırıb gəlirəm. Amma əvvəllər orada oturmağa yer olmurdu. O qədər stollar vardı ki, hamsi cəmi va gedir də ora kəf çəkib səhərdən axşamatik gəlirdi. Əvvəllər. İndi sonra da indi gedib şam yandırıb gəlirlər biz. Həprost ora girmək mümkün deyil daha. Qoyun peyninin əlindən yirmək olmur. Mədəniyyət və Turizm Nazirliyi məsələni diqqət mərkəzində saxlayır. Abidələrin yenidən bərpası istiqamətində işlər aparılır. Bunun üçün isə ilk öncə mütəxəssislər həmin abidələrə baxış keçirəcək və mövcud vəziyyət dəyərləndiriləcək. Mütəxəssis baxır, rəy verir, nə qədər əcədə bu pir tutalım qiymətlidir. Olur dünya miqyaslı memarlıq abidəsi, olur respublika miqyaslı memarlıq abidəsi, olur yerli miqyaslı əhəmiyyətli memarlıq abidəsə, onu mütəxəssislər artıq rey verəndən sonra konkret addımlar atmaq lazımdır. Mədəniyyət və Turizm Nazirliyinin 2014-20 illər üçün e, yeni bərpa olunacaq abidələr siyasətinə bu abidə də salınmışdı. Biz böyük ümid eləyirik, ümid edirik ki, yəqin ki bu abidənin içərisinin yenidən əsl mütəxəssislər tərəfindən bərpa olunması nəzərdə tutulacaq, həyata keçiriləcək. Ümumilikdə isə Oğuzda 6 Alban məbədi mövcuddur. Bər ayındakı Alban ibadətgahları indiyədək tam tədqiq edilməyib. Bu qədər birgənəliyinə baxmayaraq məbədlər zamanın sərt sınağına hələ də duruş gətirir, öz mövcudluğunu qoruyur. Bəs görəsən biz necə tarixin sərt sınağından alnı açıq uzaq çıxa biləcəyikmi? Mədəniyyətimizə, tariximizə belə birgənə münasibətlə bu heç də inandırıcı görünmür. Orxan Cəfərov, Təbriz Zəkiyyəbəyli Oğuz